Ona göre söz tapmadı. Bir respublikanın baş prokuroru bana söz tapıp deyə bilmədi ki, mən 120 madde niye koymuram? Mən sübut koydum karşısına. Dedim Elxan, deyirsən ki, Elxanım ölübdü daha doğrusu, götürüb aparıb, güya ki, həkim ona güya müdaxilə eləyibdi. Buna düşməz. Amma mənim oğlum, Mehman Hüseynov, eyni gündə 5-ni gecə səhər 6-ya sağ çıxmıydı və heç bir müdaxilə olunmuyub. Niyə müdaxilə eləməmsiniz? Bütün həkim qrupu Elxan Əliyevdən tutmuş, generaldan tutmuş, felçerə qədər orada olubdur. Niyə müdaxilə eləməmsiniz? Mən o həkimlərin hamısını yapışırdım fitənə ki, niyə müdaxilə eləməmsiniz mənim oğlum ölübdür? İcazə vermədilər. İcazə vermirlər ki, qoyun ölsün. Elxan Ağacadəmi çəkib dedim. Şeydən, Qafarov Salih'in yoldaşı buradadır, bak. Neçə dənə şahit var ki, Qafarov Salih ölümcül vəziyyətdə. Arif kardeş buradaydı. Arif kardeşi de yanında sürüyüb, çəkib atıblar. Hansı maddələrdir? Niyə tələb edirsiniz onları qoyulmaq? 120-ci maddə qəsdən adamı öldürmədi, qoyulmuşdur. 274-cü maddədir. Günahsız oğullarımıza, dövlətə xəyanətdir, vətənə xəyanətdir, onu qoymuyublar. Onu, vaxtı 149-cu maddə, dedi ki, deyirə hər kəsdən üzr istəyirəm burada, zorlama maddəsi bunlara qoymuşdur, amma günahsız hərbiçilərimizə, içəridə yatan oğlanlarımıza, ömür həbs cəzası verir və o həmin zorun maddəsi qoyulmuşdur. Mən maddəni bir də səhv deyirəm, oraya demirəm. 150-ci maddə, ancaq bunlara qoymuşdur. Bax, Zamin Quliyev gəldi məhkəmədə, dedi ki, məni həkim yoxladı, dedi ki, heç nəyi yoxdur, yəni zorlamayıb, açıq deyirəm. Dedi ki, Fuad Ağayev var orada mayor, Hikmət Həsənov mavinidir, hüquqşünasdır. Dedi ki, biz özümüz falan açıq deyəcəm, yəni hər kəs özümüz qarif düzəldərik. Apardılar, dedi, 3 nəfər, Qəhrəmanov, Cabir və 2 nəfər deyək, tanımadığım maskallar. O sürətə qoyub 3 dəfə məni zorladılar, məhkəmədə ifadəsən deyir, kişinin qızları bunu. Eşitsin, qoy, hər kəs eşitsin. Amma məhkəmə ona elə bir ki, heç söz. Hakim deyir, oralarına toxunmuyor. Nə tər ki, Respublikanın prezidenti özü qoyub, karlığa, körlüğa, lallığa, bizi verib bu qatillərin əlinə hakimlər də eləcək. Baxan yoxdur, hanı bu Respublikan, hanı konstitusiya, hanı qayda qanun, niyə baxılmır? Və yaxud da ki, Anar Alayverdiyi olsun, dedi ki, yanımda Elxan Ağazadəni Hikmət Həsənovə əldə qulağına nəsə dedi ki, o da qayıtdı ona söhdü, dedi, sürüyün bunu pəncərdən doluyun. Gözlərinin qabağında olub, bu. Bu bir nəfər, iki nəfər şahidinə olan yoxdur, yüzlərlə hərbisinin gözünün qabağında olan iş olubdur. Bizim heç bir şahidi olmadan işgəncə ilə düzəldib öz əleyhinə ifadə verən oğullarımız tutuldu və işgəncə verib yebəndi ilə 2000-ə yaxın hərbisimizi qırağa turladılar, heç bir əsasları olmadan. Səbəb pul yığmağıdır. Niyə? Bütün o maxeli azad edildilər, pulla da qaytarıb olan yerinə maxeli yığdılar. Həmin o uşaq olan vaxtı, bax bizim kətdə neçə dənə maxeli, 3000, 4000, 5000 arası dəyişdik, pul yığmaq. Bunların hər birisi, bunlarda insanlıq adına, ümumiyyətlə dövlətçilik adına, bunlar dövlətin mi sevir? Bunlar xain, bunlar bu xalqın əleyhinə, bunlar bu dövlətin əleyhinə. Əsl, bu tərtər faciəsi, xain axtarırsınız, xalq düşməni axtarırsınız. Tərtər faciəsi törədənlərin hər biri bu xalqın düşmənləridir. İçin prokuror Xanlar Vəliyev qarşıdır, Şəfay Dimlanov qarşıdır, Zakir Həsənov qarşıdır. Bülnəri qərargah rəisi qoyublar, Kərim Vəliyev. Baxın, məhkəmədə aydın oldu ki, ayın 5-nə kimi Kərim Vəliyev, 30-dan 5-nə kimi. Birbaşa o orada, orada oranın uşaqların ölümünə, işgəncəyə nəzarət edib. Birbaşa nəzarət edib. Bütün hamısını deməli Kərim Vəliyev Hikmət Həsənovla bərabər öldürüb. Baxın, məhkəmədə Vüsal Ələsgərov deyir ki, video, hər həftə video konferans keçirilirdi. Zakir Həsənov, Nəcməddin Sadıqov qərar birbaşa bizi təlimatlandırırdı. Kim hansı işi görəcək? Monitorla deyir bizə hər həftə. Siz deyirsiniz ki, 120-ci maddə. 120-ci maddəyə qarşı dediyim ki, bir elə qoymamağın, mən dediklərimin sübutlarına əsasən siz edirəm, baş prokuror olaraq cavab vermədi. Səbəbi qatilləri qorumaqdır. Mənim oğlum videosu niyə dəyişirdi, nə səbəbə görə dəyişirdi? Qatili qoruyur ki, Azər Freedom kanalında buradan da olan hər birinin haqqı yanında təşəkkürümü bildirirəm. Sağ olsun, Qurban Məhmətli, Ərəstun bəy sağ olsun ki, orada açıq üstündə qaparır xalqın gözünün qarşısında. Azər Freedom kanalında deyildi ki, Temur Məhmədov deyirmiş ki, 500 min mark baş prokurorluğa pul vermişəm. Biz onu bir faşayə kimi başa düşdük, heç yapışdırmadıq da, düzünə qalsa az da olsa mən inanmışdım. Qalsa Məhmədov inanmışdım, mən boynuma alıram, kimin nədir münasibə olmayaraq. Amma inanmadıq ona biz. Bugün Temur Məhmədov, mənim oğlumun videosu, şəxsən sonunda mənim oğlumun dövüldən Temur Məhmədovdur. O videosu saxtalaşdırır ki, boynuna aldığını və bugün həm istinad edir ki, Babək Baxşaryevin çəkdiyi videoda iki videosu olub, həm telefonunda 7 fotoşəkil olubdur. Və birində təsvir edir, istinad elədiyi öz əleyhinə orada ifadə yazır ki, boynuna aldığını. Mən də dedim ki, bana göstər görüm, nəyə boynuna alır. Götürüb bir videonu tamam saxtalaşdırıb, qarşıya qoyub, Faiq Əhmədova deyilən sözü çəkib qoyub ora, 15 santrlıq, 6 metr aralıqda oturan adamı çəkib qoyub ora, hansı zaten qardım oğlumun boyu başına çalışır, deyir, bir ingiltı verib ora. Ayrı səs verib ora, güya ki, deyir ki, hə.
deyir, güya ki, hə deyir buna. Videonu almış, mən o videoya tərtərdə 3 dəfə təkrarən baxmışım, tərtər əvvə məhkəməsində. Bunların işi saxtalaşdırmaq, istintaq yeniləndi, elə bir haqq yerini tapacaq. Bir dənə içəridə yatan 19 nəfər günahsız oğullarımızın bəraətindən başqa heç bir iş görmədilər. Onu da hələ indi kompensasiyası ödənir. Yerdə qalan uşaqlar nə? Yevəndi götürülməyibdir. Ya yerdə qalan zərər çəkənlərə kompensasiya verilməyibdir. Nə qatillər tutulmayıbdır.